Həyat ağacı min illərdir insan düşüncəsində və mədəniyyətində mövcud olan universal bir simvoldur. O, müxtəlif sahələrdə fərqli məna daşıyır. Biologiyada bütün canlıların ortaq mənşəyini və təkamül əlaqələrini göstərir. Darwinin məşhur həyat ağacı bu ideyanı elmə gətirdi. Mifologiya və dinlərdə ilahi həyat, ölməzlik, kainatın düzəni və müxtəlif aləmlər arasında əlaqəni ifadə edir. Fəlsəfədə bilgi ağacı, ruhun yüksəlişi, bəşəriyyətin daxili inkişafı və ruhla cism arasında körpü kimi anlaşılır. Sənətdə, xalçalarda, binaların bəzəklərində və rəsmlərdə məhsuldarlıq, həyatın davamlılığı və əbədilik simvolu kimi təqdim olunur. Həyat ağacının ilk izlərinə min illər öncəki mədəniyyətlərdə rast gəlirik. Şumer və Akkadlarda, gil lövhələrdə və möhürlərdə ağaclar tanrıların yanında təsvir olunur. Ağac ilahi bilik və ölməzlik mənbəyi sayılır. Misir mifologiyasında Isisin ağacı Osirisin yenidən dirilməsi ilə bağlıdır. Həyat və ölüm arasında keçid rəmzidir. İran zərdüştilikdə Haoma və ya Qaokeren adlı ağac ölməzlik verən müqəddəs bitkidir. Hind vedalarında Açvatda ağacı kökləri göydə, budaqları yerdə tanrısal dünyanın təzahürüdür. Türk və şaman dünya görüşündə ulu ağac və ya bəyterək yer, göy və yeraltı aləmləri birləşdirən kosmik oxdur. Ağac eyni zamanda nəslin davamlılığını və kainatın mərkəzini simvolizə edir. Yəhudi və xristian inanclarında Bibliyada cənnətdəki həyat ağacı ölməzlik bəxş edən meyvə daşıyır. İslamda, Quranda adı çəkilməsə də, bəzi təfsirlərdə cənnət ağacı anlayışı mövcuddur. Bəzi şərhlərə görə bu ağacın meyvəsi Adəm və Həvvanın sınağı idi. Skandinaviya mifologiyasında Yggdrasil adlı nəhəng ağac bütün kainatı daşıyır. Onun budaqları göylərə, kökləri isə yeraltı dünyaya gedib çıxır. Şumerin Hulubba ağacı əfsanəsi. Tanrıça inananın ağacı müqəddəs meşəyə əkməsi, ağacda Lilit adlı cin, Anzu quşu və bir ilanın məskunlaşması, Qılqameşin bu varlıqları qovması. Bunlara videonun sonlarında təkrar toxunacağam. Bu gün yeni il yolkası kimi tanıdığımız bəzəkli ağacın tarixi də həyat ağacı simvolizmi ilə bağlıdır. Qədim ənənələrdə, məsələn Misirdə insanlar dekabrda evlərini yaşıl palma budaqları ilə bəzəyirdilər. Bu həyatın ölümdən üstün gəldiyini göstərirdi. Romalılar evlərini həmişə yaşıl yarpaqlarla bəzəyərək bolluq və bərəkət diləyirdilər. German tayfaları həmişə yaşıl ağacları qışın ortasında həyatın simvolu kimi qəbul edirdi. Müasir yolka adəti 16-cı əsrdə Almaniyada ortaya çıxdı. Küknar ağacları bəzənməyə başlandı. Sonradan Avropa və bütün dünyaya yayıldı. Yolkanın mənası həyatın davamı, qaranlıqdan işığa keçid və təbiətin oyanışıdır. Darwinin təkamül nəzəriyyəsində ağacın kökləri həyatın ilk formalarıdır. Gövdəsi və budaqları müxtəlif canlılar, yarpaqları bu gün mövcud olan növlərdir. Genetik analizlər, xüsusən DNT tədqiqatları sayəsində həyat ağacının daha dəqiq və geniş xəritəsi qurulur. Bu xəritə canlılar arasında təkamül əlaqələrini izləməyə imkan verir. Xalçaçılıqda həyat ağacı motivləri tez-tez istifadə olunur. Nəsil davamlılığı, məhsuldarlıq və ailə birliyini ifadə edir. Rəssamlıq və memarlıqda ağac bəzən kainatın harmoniyasını və insanla təbiət arasında əlaqəni simvolizə edir. Şifahi xalq ədəbiyyatında və nağıllarda ağac müqəddəs bir varlıq kimi təqdim olunur. Ya bir sirli yol açır, ya da qəhrəmanı qoruyur. Həyat ağacı bu gün də öz aktuallığını qoruyur. Psixologiyada o insan ruhunun inkişafını, özünü dərk etmə yolunu təmsil edir. Ekologiyada təbiətin birliyi və insanın onunla harmonik yanaşma simvoludur. Texnologiyada məlumat ağacları, nəsil şəcərələri və genetik xəritələr bu simvolun müasir formalarıdır. Dekorativ sənət və zinət əşyalarında bəzək elementi kimi həm estetik, həm də dərin məna daşıyır. Hulubba ağacı Şumer mifologiyasında həyat ağacının ən qədim nümunələrindən biri hesab olunur. Bu ağac ilk dəfə İnanna və Hulubba ağacı adlı mifdə keçir. Əfsanəyə görə Tanrıça İnanna tərəfindən Uruq şəhərində əkilən Hulubba ağacı göydən Fərat çayına enmiş və müqəddəs sayılmışdır. Ağac böyüdükcə içində ilan, gövdəsində Lilit, budağında isə Anzu quşu yerləşir. Bu varlıqlar ağacın enerjisini pozur. İnanna bu varlıqları qovmaq üçün qəhrəman Qılqamışdan yardım alır. Qılqamış ağacı təmizləyir, sonra onu kəsərək taxt,
yataq və müqəddəs əşyalar hazırlayır. Bu əfsanə həyatın, kainatın və müqəddəs nizamın simvolu olan həyat ağacı anlayışının erkən formasıdır. Şumer sənətində tez-tez iki tanrı fiqurunun ortasında ağac təsvirlərinə rast gəlinir. Bu ağac ilahi həyat, bərəkət və əbədilik anlamına gəlir. Şumer həyat ağacı motivi sonradan Babil, Assuriya, Yəhudi və digər mədəniyyətlərin kosmik ağac və ya həyat ağacı təsəvvürlərinə təsir etmişdir. Həyat ağacı yalnız bir mif deyil, o insanın kainatı anlamağa çalışdığı bütün dövrlərdə mövcud olmuş, dəyişmiş amma heç vaxt unudulmamış bir simvoldur. Şumer gil lövhələrindən tutmuş, Darwinin təkamül nəzəriyyəsinə, Azərbaycan xalçalarından Skandinaviya əfsanələrinə qədər hər yerdə eyni sual var. Biz hardan gəlmişik və hara gedirik? Həyat ağacı hardan gəldiyimizi və nəyə doğru irələdiyimizi anlamağa çalışan insan şuurunun qədim bir simvoludur. O nə ilahi vəd, nə də təkcə bioloji mexanizm olaraq qalır. O öz mənşəyini axtaran varlığın metaforasıdır. Köklərimiz keçmişimizi saxlayır. Budaqlarımız isə bilməzliyə, hələ anlamadığımız gələcəyə doğru uzanır. Həyatın mənasını tam dərk edə bilməsək də, bu axtarışın özü bəlkə də ən böyük cavabdır. İzlədiyiniz üçün təşəkkürlər. Qismət olsa, başqa videolarda görüşərik.